Bundan sonraki İranda prezidentliyə gələcək şəxs bu razılaşmalara əməl edəcəkmi sizcə? Bunu zaman özü göstərəcəkdir. Çünki Azərbaycan və İran arasında olan münasibətlər stabil daimi bir xətlə heç vaxt davam eləməyibdir. Bilirsiniz ki, zaman-zaman gah o münasibətlər yüksəlib, gah inib, gah yüksəlib. Yəni, konkret bir parametr üzrə davam eləməyibdir ki, biz bugün hansısa bir konkret bir fikri söyləyə bilək. Yəni, bu da İran dövlətinin, yəni İran hökumətinin bugünkü apardığı həmin o siyasətin 70-ci illərdən ki, o İslam inqilabından sonra baş verən proseslərdən bu irəli gələn məsələlərdir. Buna görə mən burada çətinlik çəkirəm. Amma mən nə gedən ki, İranı tanıyan bir şəxs kimi, məsəl üçün onların apardığı bu siyasi izləyirəm, bilirəm, qonşu ölkədir, yaxın ölkədir. Çox təəssüflər olsun ki, yəni Azərbaycana qarşı İran bugünkü hökumətinin apardığı o yanaşmalar bir mənalı deyil. Yəni məlumdur ki, orada müxtəlif provokasiyalar olur Azərbaycana qarşı. Elə uzağa niyə gedirsiniz ki, həmin o vertolyot qəzasında həlak olan İranın keçmiş deməli Xarici İşlər Nazirinin son zamanlarda, son dövrlərdə Azərbaycanla verdiyi bəyanatları xatırlayaq. Ermənistanın özündə gedib Ermənistandan Azərbaycanın əleyhinə hansı bəyanatları verirdi? Hansı çıxışları edirdi? La belə götürək rəisinin özü, məsəl üçün Azərbaycanla bağlı olan fikirlərində həmin o vertolyot qəzasından bir neçə gündən bundan öncə bəyanat vermişdi, açıqlama vermişdi. Azərbaycan televiziyaları bunu işıqlandırdılar ki, yəni bugün baş verən o proseslərin fonunda mən deyim ki, yeni gələn hakimiyyət İrana belə olacaq, belə nə qədər mən düşünürəm ki, çox çətin olacaqdır. Amma çox arzulayardıq ki, Müşfiq müəllim də arzulayardı, siz də arzulayardınız ki, İran-Azərbaycan münasibətləri ən ali bir səviyyədə olsun və niyə də olmasın? O 50 milyona yaxın, 30 milyondan artıq orada qardaşlarımız, sirdaşlarımız yaşayır. Bizim o əzəli dədə-baba torpaqlarımızdır ora. Biz biri olmuşuq. Yəni bu proseslərdə İranın apardığı bugün o siyasətin son nəticəsidir ki, o gərginlik yaranıbdır. Belə baxanda Azərbaycanın İranla nə işi var? Öz aramızda müşfiq mən bizim İranlar nə işimiz ki var? Biz onlarla heç bir zaman konfrontasiya getməmişik. Nə ediblərsə onlar eləyiblər. Və bunun sonunda əsas başlanğıc nöqtəsi olubdur Ermənistan və Qarabağdakı olan proseslər dövründə ərzində. Ermənistana silahı kim satırdı? Həmin o qardaş dövlət dediyimiz İran. Yolları kim açırdı? O blokada da qalmışdı. Dəstəyi kim verirdi? O kim verirdi dəstək? Dəstəyi kim verirdi? İran verirdi. Bu iddia edirlər ki, Azərbaycan İsraillə dostluq münasibətləri saxlayır, yaxın münasibətlər. Məgər sizin İsraillə münasibətləriniz yoxdur? Bütün dünya bilir, bütün dünya siyasəti bilir ki, bugün İsraillə İranın İslam inqilabına qədər ən yüksək səviyyədə olubdur münasibətləri şahın dövründə. Bəs inqilabı kim elədi? Bəs inqilabı Xumeyni kim gətirdi? Fransadan, Avropadan İrana gətirdi təyyarəsi ilə, Fransanın təyyarəsi ilə. Siz gətirdiniz də? Qərb gətirdi. Biz gətirmədik ki. Ona görə bax bunların əsnasında və yaxud da ki, bugün İsrail-Azərbaycan münasibətləri ən yüksək səviyyədədirsə, ən yaxşı diplomatik əlaqələri qura bilmişiksə də sizin üzünüzdəndir. Biz neyiniyək? Rusiya bir dövr müddət ərzində gördünüz bizə qarşı hansı mövqeydə idi. İran eynən, digər tərəf eynən. Biz neynəməliydik? Biz özümüzə bir real bir partner tapmalıydıq, yoxsa yox. Və yaxud da ki, 88, 90, 91, 92, 93-cü illəri qədər müşfiq müəllim, İsrail-Azərbaycan münasibətləri bu səviyyədə idi mi? Xeyr. Qarabağın ən çətin, ən ağır qızğın vaxtlarında İran Ermənistana dəstək verirdi. Verməyəydiniz, neytral mövqe quraydınız, iki bu dövləti barışdıraydınız, qoymayaydınız bu Qarabağ problemi. Bu gedən səviyyə gəlib çataydı, heç o İsrailə bizim ehtiyacımız da qalmayacaqdı. Sadəcə olaraq qonşu bir dövlət kimi münasibətlərimiz olacaq. Və yaxud da, bugün Azərbaycanın neçə min yəhudi vətəndaşı var. Bizim real, bizim potensial vətəndaşlarımızdır. Bunlar milliyyətçi yəhudidirlər, Azərbaycan vətəndaşlarıdır. Bəs bunları neynəməliyik? Niyə, nəyə görə biz İsraillə münasibətlərimizi yaxşılaşdırmamalıyıq ki? Nəyə görə? Bilirsiniz, bax belə məsələlər, çox məsələlər var ki, bax bu məsələlər mən dəfələrlə, 2 ildən artıqdır ki, mən bunu İran, həmin o molla rejimin siyasilərinə də demişəm, mənə qarşı nə bilim kampaniyalarda başlayıb, elə özümüzün, öz içimizdəki bu molla başlarımız, yəni İrandan çox özlərini fəda verənlər, nə bilim kimlər, haradaydınız bəs? Niyə danışmırdınız o zaman?
Bu baxımından yəni mən düşünürəm ki, kimin gəlməyindən asılı olmayaraq kim gələcəksə hakimiyyətə. Bugünkü gün İranda Azərbaycanla xoş münasibətdə olacaq, iki qatına xoş münasibətdə olacaq. Yox, başlayacaqlar yenə də səfərlərimizdə provokasiyalar aparmağa. Biz də yetərincə cavab verəcək dilimiz də var, dilçəyimiz də var, gücümüz də var, potensialımız da var.